Salam, hər vaxtınız xeyir olsun. Əziz və hörmətli, dəyərli izləyicilərim. Mənim əlişik gözümün nuru olan vampir səbətim. Yeni doğulmuş körpə üçün hazırlamışam sifarişdir. Təbrik edirəm. Yaxınımdır. Allah mübarək eləsin, xoşbəxt olsun. Əli əyağı sağ salamat, sağlam olsun. Vətənə, ailənizə layiqli evlad olsun, gözdə olsa gözəl günlərin görəsiniz. Biraz iç hissəsi boşdur. Bəzi uşaq üçün lazımı avadanlıqlar, ləvazimatları qoyulacaq. İnşallah xeyirli olsun balaca balanın. Ayağı düşərli olsun. Ailənizə xoşbəxtlik gətirsin. Necədir? Bəyəndinizsə like etməyi unutmayın.